Hər kəsə salam dostlar, hər birinizi xoş gördük. Deməli, gəlmişəm Riqaya. Riqada Booking-dən bir dənə otel tutdum. 198 euroya 4 günü, 4 euroda naloqudur da. Elə bil ki, ümumi 202 euroya başa gəldi. Deməli, bayaqdan gəzdim, elədim falan. İndi axşam gəldim, yerləşdim, baxıram, heç kim yoxdur oteldə. İndi düşmüşəm kuxnaya, mətbəxə, özümə çay süzməyə. Baxıram ki, oteldə heç kim yoxdur. Heç demə oteldə bir dənə mənəm, sahibi də yoxdur. Sahibi pulu alıb çıxıb gedib, başqa qonaqlar da yoxdur deyə. Tək mənəm burada. Elə bil ki, bir dənə iki mərtəbə bir villanı götürmüsən, qalırsan da. Sakitçiliyi, qəşəyi, ürəyini istəyən. Mətbəxi belədir, hər bir şəraiti var. Kofe aparatı, çay falan, toster, mikrovalnovkası. Belə uyutmu qəşən. Burada qab qaşıq, hər şey var. Bu tərəflərdə qazı, tuxovqası, iki qapılı xaladelniki. Gəlin sizə göstərim qonaq otağını. Bura arxa girişdi. Bu tərəf ön girişdi. Buradan qapıdan girirsiniz. Gəldiniz, burada qonaq otağı var. Belə bir qonaq otağıdır, qəşəng. Uyutmadı. Belə bir piyaninası var. Divanı, stol, stulu. Əgər qonağınız gəlib eləsə, burada əyləşə bilərsiniz. Otura bilərsiniz. Çox maraqlıdır. Sakitçilikdir, yəni onun baxımından deyirəm ki, maraqlıdır. Dedim, çəkim sizlə də paylaşım. Baxın, kimsə yolu bu tərəflərə düşsə, bu otelə gəlmək istəsə, xəbər eləyin. Otelin ünvanını, adını qeyd edeyim sizin üçün. Burada belə odun peçi var. Təbiidir yəni, əsl odundur. Yalancı deyil. Təbii odun peçidir. Divanı da belə. Maraqlıdır, mən çox bəyəndim şəxsən. Otaq da yuxarıdadır. İkinci mərtəbədədir. İndi gəlin buradan göstərim sizə. Deməli, gəlirsiniz buradan. Pləkan var belə. Pləkandan qalxırsınız, yuxarıda artıq ütü, mütü və sizin yataq otağınız. Yataq otağında indi bir dənə çayımı götürüm. Qalxarıq, göstərərəm sizə. Çayımızı götürək, qalxaq yuxarı. Götürdüyü çayımızı da getdik dostlar. Gedək sizə otağı da göstərim, baxın. Qalxaq. Otaqlar kodlandı. Kodu yazırsan, otağa daxil olursan rahat. Baxın, bura ikinci mərtəbədir belə. Gəldik, burayla qalxdıq. Burada ütü falan hər şey var, nə lazım olsa. Çayımızı qoyaq, qapını açaq. Bu qapımızdır, qapı kodlandı. İndi bir dənə kodu yazaq. Qapı açıldı. İçəri daxil olduq dostlar. Girən kimi belə yataq dəstidir. Bu tərəfdə pismonun üstü oldu. Və burada artıq hamam tualetdir. Sizin şəxsən özünüzə aid hamam tualetdir. Belə təmiz, tərtəmiz. Hər şəraiti var. Belə üç cür şampun falan. Və burada duşu boydu. Yəni, tərtəmizdir, çox qəşəngdir o qiymət üçün. Ən maraqlısı da odur ki, bu boyda oteldə təkdən. O adama qəribə gəlir, maraqlı gəlir. Dedim, çəkim sizlərlə paylaşım. Bəlkə maraqlı olar sizə. Sağ olun dostlar. İndi maraqlı başıma nə gəldi, çəkib sizlə bölüşəcəm inşallah. Oturum çayım için. Hələlik görüşənə qədər.